keçirən etirazçılar Laçın dəhlizi üzərində Azərbaycan bayrağını qaldırıblar. Bununla bağlı video sosial şəbəkədə yayılıb. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan bayrağı deyə etirazçılar şuar səsləndiriblər. Qeyd edək ki, Azərbaycanın qeyri-hökumət təşkilatlarının nümayəndələri Rusiya sülh məramlılarının Şuşa şəhəri yaxınlığındakı postu yanında etiraz aksiyası keçirirlər. Onlar Azərbaycanlı mütəxəssislərin Azərbaycan yataqlarının qanunsuz istismarı ilə bağlı monitoring aparmaq üçün əraziyə buraxılmamasına etiraz edirlər.